Balamızın anım günü deyik. Allah Teala bütün şehitlerimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Ordumuza Allah Teala güc qüvvət versin. Ordumuzda olan əskərin biri də mənim qabaq orada sağımda durdu şehit, indi solumdadır. Bax, oğlu da oradadır. Allah bütün bunun oğlunun timsalində bütün şeyləri iş abadlıq versin. İşlərə van olsun bütün ordalarımızın. Hörmətli cəmaat. Bu günləri Orxan balamızın ətrafındayıq. Onu ziyarət elədik. Sizin hər birinizdən xahiş edirəm. Orxanın timsalında bütün şəhidlərimizi bir dəqiqəlik sükutla yad edək. Allah təşəkkür edirəm. Təşəkkür edirəm hər birinizə. Allah hər birinizdən razı olsun. Müəllim Cəbər. Çıxış üçün söz. Hər bir dəfə hörmətimiz olan tüm şəhidlər bizim hörmətimizdir. Şəhid ataları, şəhid anaları. Allah sizə can sağlığı versin. Bağlarınız, qalan bağlarınız Allah Teala xoşbaxt edir. Mən dua marzum budur sizə. İlk söz. Şəhid atası Süphan qardaşıma verilir. Buyursun. Çox sağ olasın. Allah şəhid valideynlərin canına sağ olasın. Dövlətimizin gözəl məmurları, aqsaqqalları. Bu Azərbaycan torpağın Orxan kimi yiğidlər qorudu. Bizlərə qələbəni, zəfəri nəsib elədi. 2 gün sonra zəfər bayramıdır. Azərbaycan 200 ildir artıq ki zəfər görmürdü. Şükür Allah ki, bizim bu bağlarımızın qanı bahasına da olsa bizə zəfər göstərdi. Dünyanın ən böyük neyməti candır. Həyatda yaşadığınızda ən gözəl işlər balanın gələcəsini görmək, balanın sevincini, toyunu görməkdir. Amma bizim bağlarımız bizə zəfər göstərdi. Zəfər də dünyada ən gözəl bir insanın yaşadığı dövrdə ibadətdir, zəfərdir. Qeyriyyət namusu, bunlar hamısı bir-birinin əvəzində bir şeylərdir. Ən gözəli zəfərdir. Çünki biz döyüşçülər zəfəri hər şeydən üstün tuturuq. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin. Amin. Valideynlərinə səbir versin. Allah dövlətimizi bundan da qüvvət eləsin. Amin. Hər bir millətin yaxşısı da var, pisi də var. Bizim də əlbəttə bizim millətimiz içində naxirəblər də var. Allah yaxşılarımızın canı sağ olsun. Şinavanda eləsin. Allah yaxşı Allah bu balalarımızın da yerini cənnət eləsin. Amin. Hacı demiş ki, onlar yeri cənnətdir, biz onları başa düşəndiririk, yəni biz mani dünyada yaşayırıq. Amma bir o bilirəm ki, bu şəhidlərimiz, bizim bu ordumuz bütün 10 milyonlu Azərbaycanın qeyrətin namusunu qoruyub dünyasını dəyişdirər, şəhid adı qoruyurlar. Hətta nəyin ki 10 milyonlu, Turan dövlətinin
il şəhidləri oldu. 50 milyonluq Azərbaycanların fəxri oldu. Diriliş qaytardı bizim torpağımıza, bizim elimizə, bizim obamıza. Hər bir xalqın əgər torpağı varsa, o torpaqda daima şəhid olacaq. Həyatın torpağı qorumaq, saxlamaq üçün məğlub düşmənlərlə, bu gün erməni böyük başqa bir millətlə olsa da onlarla mübarizə aparmalısan. Şəhid varsa deməli vətən var. Yəni biz də döyüşmüşük. Əfsus olsun şəhid olmamışıq. Gəldi gül bağlarımıza nəsib oldu. Zəfəri bizə onlar verdilər, gətirdilər. Allah dövlətimizi var eləsin. Amin. Fikrət qardaşımızın da Allah səbrini versin. Amin. Mən çox sağ ol. Təşəkkür edirəm. Qurban müəllim. Mən hər bir şəhidin babasıyam. Hər bir şəhidin mənim nəvələrimdir. Bu günləri Orxan balamın da babası da mənim atası da. Söz Rıza müəllimə verilir şəhid atası. Allah Orxan balamıza, digər şəhidlərə hamısına rəhmət eləsin. Şəhidlər fərqi yox. Mən dəfələ verdim. Şəhid Allah qarşısında bərabər olduğu üçün bizim yanımızda bərabər oldu. Ancaq Orxanın mənim qalbimde özünə məxsus bir yeri var. Səbəbi. Səbəb o ki, bu Orxan, o biri mənim oğlum Orxanın götürməndə şəhid olur. Özü də bunu məcbur eləmirlər. Eşidib ki, Şamaxlı bir zabit verilir. O uşaq israr edib ki, mənə apar. Orada komandirlər deyirlər ki, gedmə, səfərbərliklə gəlmişsən. Demək, bu uşağın qanında kişiliyi var. Genində kişiliyi var ki, nə var Şamaxlı oldu. Ancaq hiç tanımırdılar bir-birini. Bizim bütün şəhidlərimiz belə. Ona görə Orxana, digər Orxanlara, hamısı Orxandır, bütün hamısı bizim üçün. Hamısını Allah rəhmət eləsin. Amin. Bir də ki, mən o demək istəyirəm ki, ağsaqqa. Hər şey ot kökü səbitər. Bəli. Bax, burada duran adamlardan Fikrətdir. Bax, biz mənim seyidimdir. Sonra Sübhandır. Sonra yenə bir neçəsi var. Əksəriyyəti Ceyhun müəllimdir. Bunlar birinci Qarabağın iştirakçılarıdır. Ha. Bax, elə kişilərin deyilə uşaqları olmalı. Bəli. Ona görə də Allah bir də şəhidlərimizə rəhmət eləsin. Amin. Həyat davam edir. Bəli. Amin. Mən çox sağ ol, təşəkkür edirəm. Gələn səfər sizin qarşınızda Məlçobanı kəndədə mən bunu dedim. Dedim, hər bir insan istəyir general olsun, istəyir silahı, əskər olsun, bu günləri hamısı şəhid. Bu günlər bir ad var, şəhid. Ona görə də şəhid atası Ceyhun müəllimə söz verdi. Çox sağ olun. Günlər Fikrətə təsəlli olmağa gələn hər bir kəsən Allah razı olsun. Amin. Sağ ol. Fikrət, Allah sənə səbir versin, qardaş. Sənin timsalında bütün şəhid atalarına Allah səbir versin. O qəhrəmanları dünyaya gətirən anaları, anaların əlindən ötürən. Həqiqətən də çox çətindir, ağırdır evlad itirmək. Dünyanın ən ağır dərdidir. Mən heç bir valideynə arzulamaram ki, evladla sınava çəkilsin. Amma şəhidlik bizim taleyimizə yazılıb, bizim xalqımızın taleyinə yazılıb. Bizim keçmişimizə baxanda, indi balalarımız bizi qaytardılar özümüzə, kişiliyimizi, mənliyimizi. Həqiqətən də bir xalq kimi bizim ilk formalaşmamız bizim balalarımızın zəfər yolundan başladı. Allah şəhidlərimizdən milyon dəfə razı olsun. Amin. Qazilərimizi Allah şəfa versin. İştirakçıların Allah canını sağ eləsin ki, getdilər, iştirak elədilər. İndi hal-hazırda orada səngərdə balalarımız düşmənlə üzbəyizdi. Allah onları qorusun. Yəni, bu həyatda hər kəsən, hərənin öz talı, qisməti var. Yəni, şəhidlik də böyük bir zirvədir. Yəni, o bilənlər bilir. Mən Quran kitab oxumuşam. Quran kitabında Allah talı deyir ki, şəhidlər ölmür. Onlar bu dünyada və əxirətdə, o dünyada cənnətdə ruzlanırlar. Yəni, evlad böyüdəndə elə bir evlad böyüdmək lazımdır ki, sabah sən ölüb gedəndən sonra söydürməsin. Başa düşürsən, doğru dildə desə, biraz üzülü hesab edin. Rəhmət qazandırsın. Bizim də 70 il ərzində yaşadığımız 60 il ömür ərzində qazandığımız elə odur.
İnsan bu dünyadan ne aparır? Bir rahmet aparır, bir nehlet aparır. İnsan yaşa dolduğu zaman günahlar çoxalır. Yani şükür Allah'ın da öyleyinə. Allah güzel şekilde vermişdir balalarımızı, güzel şekilde de aldı. Her biri biz için azizdir, biz için müqəddəsdir. Allah razı olsun her birinizden. Çok sağ olun. Çok sağ olun. Allah her birinizin səbrini versin. Oğluca səbir arzulayıram bütün şəhər ailələrinə. Səbirdən başqa çarəmiz yoxdur. Çünkü onlar aydan deyil, biz gedəcəyik onlara. Biz gedəcəyik, Allah da bizə elə bir xeyirli ölüm nəsib eləsin ki, onlara layiqli bir ölüm nəsib eləsin çok ki, biz onlara gedək o uşaq. Çok sağ olun Ceyhun müəllim. Teşekkür ederim. Tutulurum düzgün sözlerinize göre. Söz Şamaxı, yani Azerbaycan Partiyasının sədri her bir vaxtıda yanımızda olan, her birimizin hürmetçisi olan Tural müəllimə verir. Çok sağ olun Ağacı müəllim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu il olduqca əlamətlər, hadisələrlə zəngin bir ildir. Xüsusən də son antiterror əməliyyatları ilə Azərbaycan Respublikasının bərpa olunmuş ərazi bütövlüyündə suverenliyimizin də bərpa olunması ilə həqiqətən təsəvvür eləmədiyimiz anları, günləri yaşayırıq. İnşallah 2 gün sonra ölkəmizdə Zəfər Bayramı qeyd olunacaq. Bu qəhrəman şəhidlərimizin, Orxan qardaşımızın onların içində olmalı və bu qəhrəman şəhidlərimizin canı qanı bahasına əldə olunmuş o zəfərin təntənəli surətdə qeydini görəcəyik. Və bizim qədim ata-baba torpağımız olan Xankəndində. Möhtərəm cənab prezidentimiz hər zaman çıxışlarında qeyd edir ki, texniki ilə bir yerə qədər müharibə davam edirlər, ancaq torpaqları azad edir. Yəni, ora Azərbaycan, o şanlı Nusrəli bayrağın sancan məhz Azərbaycan əskəridir. Biz bir xalq, bir millət olaraq uzun müddət soyqırımlara, zülüm işgəncələrə məruz qalmışıq. Bunların hər birinin də aktyoru arxasında duran qüvvələr fərqli olsa da işin icraçıları bu ermənilər oldu, mənfur düşmənlərimiz. Lakin bizim bu qəhrəmanlarımız elə böyük bizə bir zəfəri qazandırdı ki, Müzəffər Ali Baş Komandamızın rəhbərliyi altında Müzəffər Azərbaycan ordusu. Mən elə düşünürəm ki, xalq bu millət daim bu dünya var olduqca cənab prezidentimizin də qeyd elədiyi kimi Müzəffər xalq qalib devlət kimi yaşayacaq. İnşallah artıq biz böyük qaydışı izləyirik. Bizim işğaldan azad olunan torpaqlarımıza həyat qayıdır. Sizlərin əziz şəhid valideynləri, bax, qəhrəman övladlarımızın işğaldan azad etdiyi torpaqlara həyat qayıdır. Böyük quruculuq işləri görülür. Tədricən mərhələli şəkildə bizim zamanında məcbur köçkün durumuna düşən qardaşlarımız o torpaqlara yaşayacaq. İstər o torpaqlarda yaşayan, istər Azərbaycan müxtəlif bölgəsində yaşayan Azərbaycan xalqı hər zaman minnətdar olacaq sizin bu xalqın, sizin övladlarınızı. Bu il ümumili liderimiz Heydər Əliyevin 100 illiyi idi. Bu il ulu öndərimizin iki dəfə hakimiyyətə gəlməsinin 30 illiyi idi. Möhtərəm cənab prezidentimizin iki dəfə prezident seçilməsinin 20 illiyi idi. Kifayət qədər zəngindir. Amma yenə dediyim kimi bu zəfər xüsusən son antiterror əməliyyatları bunu bir dəfə Rıza Məmməd çıxışında qeyd elədi. Bizim şəhidlərimiz vətən müharibəsi zamanı o vaxta qədər olan şəhidlərimizin qisasını almışdı. Təbii öz qisaslarını da almışdı. Amma antiterror əməliyyatları ilə tamamen demək olar ki, hər şey bitdi. Biz artıq tam anlatsa uzaq yaşaya bilərik bir xalq, bir millət olaraq. Allah şəhidlərimizə rəhmət etsin. Onlar heç bir zaman unudulmayacaq. Onların adları əbədləşdirir. Küçələrdə, məktəblərdə, digər qulaq kompleksləri, xatirə lövhələri. Onlar bu dünya durduqca, Azərbaycan xalqı var olduqca hər zaman bizlərlə yaşayacaq. Hər zaman dəyər bilən xalqımız onları xüsusi bu və digər formada tədbirlərinə yad edəcək. Allah şəhidlərimizə rəhmət eləsin, sizlərə səbir versin, çox, sizlərə can sağlığı versin. Təşəkkür edirəm. Sizlərlə bizə təsəllüq. Təşəkkür edirəm. Çox Şəffaflıq qəzetinin baş redaktoru, hörmətli Vahid müəllimə verilir. Buyursun Vahid müəllim. Çok sağ olun. Çok teşekkür ederim. Bütün
zaten bayağıdan dikkatten kulağa ben ve şehit ataları ve burada olan insanlar, vatanı seven insanlar bundan sonra biz gururla danışmalıyız, gururla hareket edemeyiz. Neyin ki 10 milyon Azerbaycan, 52 milyon Azerbaycan Türkleri, dünya Azerbaycan Türkleri bugün alınatsız yazı. Çünkü biz evveler Sovyet Sosyalist Respublikalar döneminde Sovyet İttifakı'nın Nemeslerin üzerinde çaldığı qələbəni qeyd edirdi, onu fəxrlə qeyd edirdi. Artıq bu günləri milli qələbəmizi, iki gündən sonra milli qələbəmizi o şəhidlərimizin sayəsində, ordumuzun sayəsində bir fəxarətlə biz qeyd edəcəyik. Bundan böyük Azərbaycan xalqına fəxarət ola bilməz. Çünki bu milli qürurumuz, milli bayrağımız, milli ordu günümüzdür, qələbə günümüzdür. Həqiqətən bu, yəni sizin uşaqların, bizim qardaşlarımızın aldığı, çaldığı zəfərdir. Bu sayəsində illər uzunu davam edəcək. Yəni necə ki, Sovet İttifaqının 41-45 müharibəsinin zəfəri keçirilirdi, zəfər paradları keçirilirdi. Artıq qələbə günü. Artıq bizim müstəqil qələbə günümüz həmin bu şəhidlərimizin sayəsində keçirilir. Allah onların hər birinə qəni-qəni rəhmət eləsin. Valideynlərinə Allahdan səbir diləyirəm. Amin. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Şəhid atası, namaz buyur. Allah balamızın yerini cənnət eləsin. Şəhid ərəllərini Allahdan səbir diləyirəm. Allah yerini cənnət eləsin. Hər bir şəhidimiz. Çox sağ ol, təşəkkür edirəm. Nəriman, Pakistan bazımız burada yoxdur. Danışmağa imkanım var, bir neçə kəlmə. Nəriman qardaşım. Allah bütün şəhidlərimizə yarar. Aa, Allah çox olsun. Allah kömək olsun. Təşəkkür edirəm. Seyidxan qardaş. Çoxdandır. Sən deyəndə pis olan balıq, Allah kimi. Sən əli yoxdur, Allah elə şəhidlərimizə rəhmət eləsin. Allah qalan atasına, anasına ömür versin. Başqa nə deyə bilər? Təşəkkür edirəm. İlərin yıldılar, gətirdilər. Balalarımız onların da qısasını aldı. Təşəkkür edirəm. Öz qanları bahasına, təşəkkür edirəm, baş odur, Cəhim müəllim, çox sağ ol. Tofiq müəllim, bəlkə şəhid atası, sözün olar. Sözüm elə hamı dedi, Cəhim müəllim də elə qeyd elədi. Allah səbir versin. Təşəkkür edirəm. Çox sağ olun. Allah qardaşı da şahiddir. Elman. Gəlirəm. O da bir yerdəndir. Allah sizin hər birinizdən razı olsun cəmaət. Hər biriniz, hər biri. Bütün şəhid analarını xoşbəxt eləsin. Dünya bunlar gönlələr gətirir. Bunlar igid, xoşbəxt Azərbaycan xalqına nə oldusa 44 günlük müharibədən sonra oldu. Azərbaycan üçün gözəl günlər, gözəl anlar, gözəl günlər. Hamısı onlardan sonra oldu. Bu günləri biz gözləyirik, qələbə günü gözləyirik. Qələbə günü bunlarla bağlıdır. Bunlarla qələbə günü. Allah Teala prezidentimizə can sağlığı, işi avand olsun. Canı həmişə salamat olsun. İşi həmişə avand olsun. Allah sizə avand diləsin. Allahümme salli inni eselike min cenneti vel necati min nar rahmen Allahu min adel. Fa Allahu inamin bismillah. Allah rahmet eylesin.